Salam əziz izləyicilərim. 2021-ci ilin avqust ayının 14-nə olan büdcə haqqında günlük proqnozları nəzərinizə çatdırmaq istəyirəm. Əvvəlcə bir məlumatı xatırladım ki, YouTube kanalımda büdcə haqqında həm aylıq proqnozları, həm həftəlik proqnozları, həm də günlük proqnozları yayımlayıram. YouTube kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. İndi isə keçək proqnozlarımıza. Beləliklə, Qoç bürcü. Qoçlar üçün bugün zəhmətkeş və ağır bir gün olsa da, bir o qədər də məhsuldar gün olacaq. Səhər saatlarında iki müxtəlif istiqamətdə xərclərinizin çıxacağı görünür. Günorta saatlarına yaxın kariyeranızla bağlı yeni addım atmağa çalışacaqsınız ki, bu sizə qazancdan daha çox təcrübə qazandıracaq. Günorta saatlarında çox da işləyib özünüzü yormamağa çalışın, bir qədər istirahətə də vaxt ayırsanız daha yaxşı olar. Günün ikinci yarısına doğru sevgi məsələləri üçün daha uğurlu zamandır. Axşam saatlarına yaxın günün yığılıb qalmış işlərini tamamlamalı olacaqsınız. Həvəslə işləsəniz, zəhmətinizin bəhrəsini də görəcəksiniz. Gecə saatlarında isə özünüzü bir qədər yorğun və əzgin hiss edəcəksiniz. Odur ki, sağlamlığınıza diqqət yetirə bilsəniz, daha yaxşı olar. Buğa bürcü. Buğalar bugün daha çox kariyeralarında yeni addım atmağa çalışacaqlar. Səhər saatlarında maddi xəzərinizin bir qədər çoxalacağı görünür. Səhər saatları həm də sevgi məsələləri baxımından uğurlu zamandır. Gün ortaya doğru kariyeranızda yeni addım atmağa çalışacaqsınız ki, demək olar ki, bunun da müəyyən qədər faydası olacaq. Gün orta və günün ikinci yarısına doğru iki müxtəlif insandan iş təklifi və yaxud da iş birliyi təklifi ala bilərsiniz ki, həmin təklifləri də qəbul etməyə dəyər. Axşam saatlarına doğru öz ideyalarınızı da işlərinizə tətbiq edə bilsəniz, daha çox uğur qazanarsınız. Gecə saatlarında kariyeranızın növbəti günləri üçün yeni addımlarını planlaşdırmağa çalışın. Əkizlər bürcü. Əkizlər bugün daha çox sevgidə uğurlu bir gün yaşayacaqlar. Səhər saatlarında maddi xərclərinizin bir qədər çoxalacağı görünür, çalışın ki, maddi məsələlər üzərində mübahisələr yaratmayasınız. Gün ortaya doğru kariyeranızda yüksəlmək üçün addımlar atmağa çalışacaqsınız. Gün orta saatları sevgi məsələləri üçün daha uğurlu zamandır əsasən də, İşlə bağlı tanış olduğunuz insanla münasibətlərinizin sonunda sevgi məsələlərinə qədər gedib çıxa biləcəyi görünür. Günün ikinci yarısında çox da işləyib özünüzü yormamağa çalışın. Axşam saatlarına doğru öz ideyalarınızı işlərinizə tətbiq edə bilsəniz, daha çox uğur qazanarsınız. Gecə saatlarında təmiz havada gəzintiyə çıxa bilsəniz, sizə həm rahatlıq gətirər, həm də xoş ovqat yaradar. Xərçəng bürcü. Xərçənglər bugün əsasən kariyeralarında irəliləyiş etməyə çalışacaqlar. Səhər saatlarında özünüzü bir qədər narahat hiss etsəniz də işlərinizin ardınca getməyə çalışın. İşlərinizi düzgün şəkildə qura bilsəniz, günün birinci yarısında kariyeranızda yüksəliş əldə edə biləcəksiniz. Gün orta saatlarında isə gördüyünüz işlər sizi daha çox yorub əldən salacaq. Həvəslə işləsəniz, zəhmətinizin bəhrəsini də görəcəksiniz. İşlərinizin ağır olması ilə bağlı, işlə əlaqəli olan insanlarla aranızda mübahisələr yaratmamağa çalışın. Axşam saatlarına doğru yeni iş təklifləri alsanız, onları da qəbul etməyə dəyər. Gecə saatlarında çox da işləyib özünüzü yormamağa çalışın. Gecə saatlarında sevdiyiniz insanlarla birlikdə istirahətə vaxt ayıra bilsəniz, daha yaxşı olar. Şir bürcü. Şirlər bugün demək olar ki, bir qədər boş və mənasız bir gün yaşayacaqlar. Səhər saatlarında özünüzü bir qədər narahat hiss edəcəksiniz, buna baxmayaraq işlərinizin ardınıza gedəcəksiniz. Əslində günün birinci yarısında gördüyünüz işlərin faydası olacaq, ancaq kariyeranızla bağlı yeni addımlar atmağa çalışmayın. Bu, daha çox sizdə əsəb və stres yarada bilər. Günün ikinci yarısına doğru alış-verişlərinizi həyata keçirə bilərsiniz. Axşam saatlarına qədər çox da işləyib özünüzü yormamağa çalışın. Gecə saatlarında isə növbəti günlərin işlərini planlaşdıra bilsəniz, daha yaxşı olar. Qız bürcü. Qızlar bugün daha çox səhhətlərinə diqqət yetirməlidirlər. Elə səhər saatlarından başlayaraq özünüzü narahat hiss edəcəksiniz. Günün birinci yarısında çox da işləyib özünüzü yormamağa çalışın.
Günorta saatlerinde kariyeranızda yeni adımlar atmağa çalışsanız, bu maliyyə itkilərinə səbəb ola bilər. Bu isə işbirliği qurduğunuz insanlarla aranızda mübahisələrin və münaqişələrin yaranmasına gətirib çıxarar. Gecə saatlerinde özünüzü daha çox əsəbi və gərgin hiss edəcəksiniz. Odur ki, ümumiyyətlə bütün gün boyu səhhətinizin qeydinə qalsanız daha yaxşı olar. Tərəzi bürcü. Tərəzilər bugün daha çox alış-verişlərlə bağlı uğurlu bir gün yaşayacaqlar. Səhər saatlarından kariyeranızla bağlı iki müxtəlif insana üst tutacağınız görünür ki, həmin insanlar da işinizi bir o qədər də yüksək səviyyədə yaratmayacaq. Düzdür, bu əlaqələr sizə təcrübə qazandıracaq, ancaq xərclərinizin də bir qədər çoxalmasına səbəb olacaq. Günün ikinci yarısında işlərinizi tək başına qura bilsəniz, kariyerada yüksəliş əldə edə biləcəksiniz. Axşam saatlarına doğru isə əsas alış-verişlərinizi həyata keçirməyə çalışın. Gecə saatlarında kariyeranızın növbət günləri üçün yeni addımlarını planlaşdırmalısınız. Əqrəb bürcü. Əqrəblər bugün işlə bağlı uğurlu bir gün yaşayacaqlar. Əsasən səhər saatlarından başlayaraq gördüyünüz işlər sizi daha çox yorsa da, İşləriniz bir o qədər də məhsuldar olacaq. Səhər saatlarında yeni iş təklifi də ala bilərsiniz ki, həmin təkliflə bağlı başqa məkana üst tutacağınız görünür. Əslində, işləriniz normal şəkildə alınacaq. Ancaq kariyera ilə bağlı yeni addımlar atmamağa çalışsanız daha yaxşı olar. Günorta saatlarında işlərinizi normal şəkildə qursanız, kariyeranızda həm yüksəliş, həm də maddi qazanc əldə edə biləcəksiniz. Günün ikinci yarısında isə pulunuzu çox görüb bədxərclik etməməyə çalışın. Axşam saatları alış-verişlər üçün daha uğurlu zamandır. Gecə saatlarında isə təmiz havada gəzintidə çıxa bilsəniz, bu sizdə xoş ovqat yaradar. Oxatan bürcü. Oxatanlar bugün daha çox kariyerada yeni addım atmağa can atacaqlar. Səhər saatlarından gördüyünüz işlər sizi bir qədər çox yoracaq. Həvəslə işləsəniz, zəhmətinizin bəhrəsini də görəcəksiniz. Günün birinci yarısında yeni iş təklifi də ala bilərsiniz. Həmin təklifləri qəbul etməyə dəyər, həmin təkliflərlə bağlı başqa məkana üst tutacağınız görünür. Həmin məkanlarda isə əsasən kariyeranızı qabartmamağa çalışın. Bu həm sizin əsəblərinizin gərginləşməsinə, həm də maddi xərclərinizin artmasına səbəb ola bilər. Axşam saatlarında isə kariyeranızda irəliləmək üçün yeni addımların planlarını quracaqsınız. Gecə saatlarına qədər çox da işləyib özünüzü yormamağa çalışın. Gecə saatlarında sevdiyiniz insanlarla birlikdə istirahətə vaxt ayırsanız daha yaxşı olar. Oğlaq bürcü. Oğlaqlar bugün yeni işlərə başlaya bilərlər. Səhər saatlarında özünüzü bir qədər narahat hiss etsəniz də, işlərinizin ardınca getməyə çalışın. Günün birinci yarısında kariyeranızda irəliləyiş üçün iki müxtəlif insana üst tutacağınız görünür ki, Həmin insanlar da bir o qədər də işlərinizi yaratmayacaq, əksinə maddi xərclərinizin çoxalmasına səbəb ola bilər. Günün ikinci yarısında maddi xərcləriniz çoxalacaq odur ki, büdcənizə və maddi gedişlərinizə diqqət yetirməyə çalışın. Axşam saatlarına yaxın işlərinizi tək başına şəkildə yönləndirə bilsəniz, kariyeranızda yüksəliş də əldə edə biləcəksiniz. Gecə saatlarında təmiz havada gəzintiyə çıxa bilsəniz, bu sizdə xoş ovqat yaradar. Dolça bürcü. Dolçalar bugün daha çox maddi problemlərin həlli ilə məşğul olacaqlar. Səhər saatlarında yeni iş təklifləri ala bilərsiniz. Həmin işlərlə bağlı razılığa gəlməkdə bir qədər çətinlik çəkəcəksiniz. Kariyera ilə bu işləri bir-birinə qarışdırmasanız daha yaxşı olar. Günorta saatlarında kariyeranızla bağlı başqa məkana üst tutacağınız görünür ki, bu da bir qədər əsəblərinizin körlanmasına səbəb olacaq. Əslində, üz tutduğunuz məkanlarda xərclərinizin artması sizi daha çox əsəbləşdirəcək. Gecə gec saatlara qədər işləyib, çox da özünüzü yormamağa çalışın. Gecə saatlarında sevdiyiniz insanlara və istirahətə vaxt ayırsanız daha yaxşı olar. Balıqlar bürcü. Balıqlar bugün daha çox münasibətlərə diqqət yetirməlidirlər. Səhər saatlarında kariyera ilə bağlı başqa məkana üst tutacağınız görünür ki, həmin məkanlarda da işləriniz bir o qədər də yüksək səviyyədə alınmayacaq. İşbirliyi qurduğunuz insanla aranızda mübahisələrin yaranacağı görünür ki, bu mübahisələr də sizə heç nə vəd etmir.
Günün ikinci yarısında gördüyünüz işler sizi daha çok yoracak. Ancak həvəslə işləsəniz, zəhmətinizin bəhrəsini də görəcəksiniz. Axşam saatlerine doğru isə özünüzü əsəbi və narahat hiss edəcəksiniz. Gecə saatları sevgi münasibətləri baxımından uğurlu zamandır. Həm də gecə saatlarında növbət günlərin işlerini planlaşdırsanız daha yaxşı olar. Əziz izləyicilərim, bugünlük büzlər haqqında olan proqnozlarım bu qədər. YouTube kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. Kanala abunə olarkən, zınqrov işarəsini vurmağı unutmayın ki, yeni videolar yüklənərkən xəbərdar olasınız.